Salam dostlar, bugün sizlə birlikdə bir çox yarışlarını dediyim və bir çox ixtiralarla adını tarixə yazmış bir yarış haqqında danışacaq. Bu yarış Formula 1-dir. Bugün sizlə birlikdə Formula 1-də ixtira olunmuş 4 möhtəşəm ixtira haqqında danışacaq. Elə isə gəlin vaxt itirmədən ixtiralara keçək. 4-cü ixtira. 4-cü ixtira F tuneli adından bir ixtira. Formula 1-də çox vacib bir ixtiralardan biridir. Belə ki, bu ixtira arxa qanadla bağlıdır. Formula 1-də qanadların bir Formula 1 maşının uda biləcəyi və yaxud da məğlub olacağını öncədən bildirən bir hissədir. 2010-cu ildə arxa qanadların heç bir texnoloji bir sistemdən istifadə edilmir və onu necəsə açıq bağlaya bilmədiklərinə görə havanı tənzimləyə bilmirdilər. Belə ki, McLaren qaydalarda bir boşluq tapdı və qanadlara havalı bir sistem qoydu. İlk əvvəl bu borunun elektronika cihazlarını soyutmaq üçün istifadə etdiyini söyləsə də, bunun digər markalarının oğurlanmamasının qarşısını almaq istəməsi idi. Əslində, daha sonra araşdırıldı ki, bu hava kanalları arxa qanadın vəziyyətinin dəyişməsinə imkan verir. Hava, şəssinin içindən bir hava kanalı ilə keçərək arxa qanada doğru gedir və orta nöqtələrdə Formula 1 maşının salonunda bir boşluq var. Formula 1 pilotu dizi ilə bu kanalın ağzını bağlarsa qanadın forması dəyişəcək. Havanın keçməsinin qarşısını almış olacaq. Sürtünmənin və yerə basma qüvvətini artırır. Əlbəttə ki, düz yolda hər hansısa bir manevra etdiyinə görə maşının sürətini çox asan bir şəkildə artırmağa nail oldular. Başqa markalar buna anladıqları üçün bundan istifadə etməyə başladılar. Yalnız bu heç də maliyyəti ucuz bir sistem deyildi. Bunun üçün bütün şəssisini dəyişmək lazım. Və sonda Ferrari bu hava kanalının yerini dəyişdirərək pilotun onun əli ilə idarə etməyə başlamasına imkan yaratdı. Bununla da pilot bir əli sükanda olanda bir əli isə hava kanalını bağlamasına lazım idi. Beləcə fiyatçılar bunu gördü və bu ixtirayı qadağa qoydu. Üçüncü deyəcəyim ixtira yenə McLaren firması tərəfindən ixtira olunmuşdur. 1997-ci ildə McLaren salonuna gizli bir kamera qoyulması nəticəsində ortaya çıxan bir ixtiradır. Bildiyiniz kimi Formula 1 maşınlarında bir qaz pedalı, bir də əyləc pedalı olur. Yalnız McLaren-də əlavə bir pedal daha vardı. Bu yalnız arxa sistemi idarə edən əyləc sistemi idi. Yəni o, əyləc sistemindən istifadə etmədən, üçüncü pedaldan istifadə edərək arxa təkərlərin sürətini azalda bilirdi və beləcə döngələrdə maşının öndən və yaxud da arxadan sürüşməsini nəzarət edə bilirdi. Və bu da əlbəttə ki, McLaren-ə həmin illərdə bir çox yarışı qazandırdı. Bununla Ferrari McLaren-ə Formula 1-də şikayət etdi. Ya əlbəttə ki, buna da qərar qoydu. İkinci deyəcəyim ixtira məncə daxili ilə yanaşı bir test məqsədi ilə yaradılmış bir ixtira idi. 1976-cı ildə Taylor komandası 6 təkərli bir Formula 1 avtomobilini pistə çıxartdı. Öndə 4, arxada isə 2 təkəri vardı. Yalnız bir yarışı qazandıqdan sonra 6 təkərin o qədər də faydalı olmadığını anladılar və yenidən 4 təkərə keçdilər. Ancaq bu fikir komandalar arasında bir maraq doğurdu və nəhayət 1982-ci ildə William 6 təkərli maşınını tanıtdı. Yalnız bu maşında əksinə, ön hissədə 2, arxa hissədə isə 4 təkər vardı və mühərrik 2 təkəri deyil, 4 təkəri gücləndirirdi. Ona görə də FIA buna qadağa qoydu. Çünki Formula 1-də 4x4 maşınlarının burada qadağan olduğunu dedi. Birinci və son deyəcəyim möhtəşəm ixtira Fankar deyə oxunan Azərbaycanca hava avtomobili deyə tərcümə olan bir ixtira idi. Bu ixtira qaydalara tam uyğun idi və arxada olan bir fan 8000 dövrdə fırlanaraq maşının motorunu soyutmaq məqsədilə dizayn edilmişdi. Yalnız bu təkcə motoru soyutmurdu. Maşının ağırlıq qüvvəsini hardasa tam-tamına ortalamış olurdu. Və yalnız bununla da bitmədi. Bu fanın tam məqsədi maşının altında olan havanın düzgün paylanılmasını təmin edirdi. Təsəvvür edin ki, komandalar yanacağı yarı bak alan zaman bunlar yanacağı tam alırdı. Tam almaqda məqsəd də sıralamalarda çox fərqin bəlli olmaması idi. Yalnız bir yarışda onlar bunu bəlli etdilər. Belə ki, bunlar mümkünsüzü bacardılar. İkinci yerdəki komandanı 38 saniyə fərqlə qabaqlayaraq birinci yerə nail oldular. Bunu görən komandalar Formula 1-ə şikayət etdi. Yalnız burada bir illegal bir dəyişiklik yox idi. Ona görə də Formula 1 komandası həmin komandanın başçısından icazə alaraq ondan xahiş etdi. Bu gedişlə siz sezonun birincisi olacaqsınız və Formula 1 reytinginə görə maşını geri çəkməlisiniz və maşını geri çəkərək normal maşınla davam etməlisiniz. Beləcə, həmin komandanın başçısı buna əsəbləşsə də, etirazını bildirsə də, bir müddət sonra xahişi qəbul etdi və onlar normal maşına davam etməyə başladılar. Əgər belə videoların davamını görmək istəyirsinizsə, kanala abunə olub like atmağı unutmayın.